Ona görə səfər ayında deyirlər, sədəqə çox çıxardın. İslam ümmətinin yetim qaldığı gecədir. Bizim yetim qaldığımız gecədir. Ənə və Aliyyun əbəvə hazihil ümmə. Mən və Əli bu ümmətin atalarıyıq. Elə bir peyğəmbər itirmişik ki, ancaq bizim fikrimizdə yaşadı və bizim fikrimizlə dünyadan köçdü. Qızı xanım Zəhra dedi, atacan, ya Rasulallah, sizi qiyamətdə harda görə bilərəm? Buyurdu, qızım cənnətin qapısında. Ümmətimi qarşılayan vaxt. Dedi, orada görməsəm harda? Buyurdu, qızım, Kosər bulağının yanında, ümmətimi sirab eləyən yerdə. Dedi, ya Rasulallah, orada görməsəm harda? Dedi, siratın yanında, ümmətin salamat keçməsi üçün dua eləyəcəm orada. İndi buna baxın. Dedi, ya Rasulallah, atacan, orada da görməsəm harda? Buyurdu, qızım, cəhənnəmin yanında. Cəhənnəmin ağzında dayanacam, ümmətimin günahkarlarının oradan nicat tapması üçün dua eləyəcəm. Peyğəmbər hara, cəhənnəm hara? Hardan hara gəlib enib bizim üçün?